Son dövrlər Sumqayıt şəhərini inkişaf edir. Şəhərdə müasir infrastruktur salınır. Amma bütün bu görlənçlərə xələl gətirənlər də var. Belə ki, pandemiyə dövründən istifadə edərək bəzi sakinlər Xəzər bağlarına ərazisinin dənizə tərəf olan hissəsini qanunsuz olaraq zəbt ediblər. Zəbt olunan ərazilər hasar alınıb. Əlbəttə bu da qanun çərçivəsində yol verilməzdir. Elə bu səbəbdən də zəbt olunan ərazilər Sumqayıt bələdiyyəsi tərəfindən zəbtdən azad olunub. Bu işlərə texnika və işçi qüvvəsi cəlb edilib. Müzik Ərazilər əvvəlki vəziyyətinə qaytarılıb. Qayandığımız yer Sumqayıt şəhər, Xəzər bağlar ərazisinin dənizə tərəf olan hissəsidir. Pandemiyadan istifadə edib, bu məlum xəstəliklərdən istifadə edib, cəmalın başını qarışmağından istifadə edib. Burada bu ərazinin müəyyən hissələrini torpaqları zəbt ediliblər, hasarlar tikiblər qeyri-qanuni. Şəhər memarlıq şöbəsi və bələdiyyə üzvləri ilə bir yerdə tədbir keçirildi və bu torpaqlar zəbtən azad olundu və tədbir davam edir. Bundan sonra nəzarətə götürüləcək. Torpaq Məcəlləsinə görə Azərbaycan Respublikasında torpaqların özbaşına zəbt edilməsi qanunla qadağan olunur. Qeyd edək ki, ərazi nəzarətə götürülüb.